Alatava maraqlı serialdır. Bilkin bəy, çox xahiş edirəm, bu şəhərdə kimsə yoxdur serialını da münasibət bildirəsiz. Bütün videolarınızı maraqla izləyirəm. Bu şəhərdə kimsə yoxdur serialını da təhlilini sizdən gözləyirəm. Fikirləriniz maraqlı olardı. Xiyar, bu şəhərdə kimsə yoxdur, bax sonra danışarsa. İlkin, Cəzal qardaşım, mümkünsə bu şəhərdə kimsə yoxdur serialını da analiz edəyirəm. Kimsə yoxdur serialına da fikir. Nəhayət ki, o gün gəldi çatdı və mən bu şəhərdə kimsə yoxdur serialını icmalını eləyirəm. Xəzər TV-nin yayımladığı məhsulların icmalını eləmək biraz təhlükəlidir, çünki çox vaxt manual şikayət göndərdilər və videolar silinir. Ona görə də videoyu keçməzdən əvvəl videonu bəyənib fikirlərinizi rəylərdə bölüşsəz, bu həm kanala, həm də ki, videonun irəli çıxmasına köməkliyə eləyir. O ki, qaldı şikayətlərə, disclaimer-də də qeyd olunduğu kimi, burada heç bir hüquq pozuntusu yoxdur. Ona görə də çaydan kofidən üstün gəlin, başlayın. Açığını desəm, serialla bağlı gözləntilərimi sıfıra endirib izləməyə başlamışdım, lakin izləyəndən sonra gördüm ki, serial yavaş-yavaş özünü baxdırmağı bacarır. Hətta bir nöqtədən sonra gördüm ki, 10-cu seriyaya gəlib çatmışam. Bu, Azərbaycan serialı üçün nadir bir tapıntıdır. Amma hər işdə olduğu kimi mənfi və müsbət cəhətləri var və birazdan hamısına bir-bir toxunmağı düşünürəm. Başlayaq elə yazıçılarımızın əsərlərinin artıq yavaş-yavaş ekranlaşdırılmasından. Daha əvvəl Əqrəb mövsümü, indi isə Rövşən Abdullaoğlu'nun Bu Şəhərdə Kimsə Yoxdur romanı. Düşünürəm ki, yerli yazıçılarımızın əsərlərinin ekranlaşdırılması çox müsbət bir haldır. Çünki serial sektorumuz illərdir yaxşı ssenari qıtlığından əziyyət çəkir. Əksər hallarda müstəqil ssenarilər populyar mədəniyyətin və reytingin qurbanına çevrilirlər, ona görə də yaxşı serial çəkə bilmirik. Hətta bu barədə ətraflı videoda var kanalda. Lakin hazırda onsuz da müəyyən oxucu kütləsi tərəfindən sevilmiş bir hekayəni ekranlaşdırmaq çox ağıllı bir addımdır. Və buna görə də Bu Şəhərdə Kimsə Yoxdur serialının bütün yaradıcı heyətini təbrik edirəm. Bura qədər hər şey yaxşı, lakin iş seriala gəlib çatanda artıq Azərbaycanın problemləri yavaş-yavaş üzə çıxmağa başlayır. Bu serialda da mənim ən ciddi gördüyüm problemlərdən biri intro problemidir. Deyəsən, deyə-deyə düzəldəsik yavaş-yavaş bu bayaq introları. Yenə serialı açdım və açan kimi məyus oldum. Bu intro çox bəsit template üzərində uğursuz fond seçimi və animasiyalardan ibarətdir. Bu tip introlar artıq müasir tələblərə cavab vermir. Dövrümüzdə introlar daha minimalistik dizayn edilməli, izləyicini yormamalıdır. Estetik, zövq oxşayan olması ilə yanaşı, hekayəni də tamamlamalıdır. Daha ətraflı bu videoda danışmışıq. Təəssüf ki, bu serialda intro yaxşı deyildi. Səs dizaynı çox yaxşı idi. Demək olar ki, bütün səs effektləri yerində və zamanında istifadə edilmişdi. Hətta və hətta hekayəyə qulluq edən effektlər, musiqi inteqrasiyaları belə var idi. Ən sevdiklərimdən biri isə su damcısı səsinin musiqi ilə harmoniyası idi. 999 nömrəli işlə bağlı müstəntiqin flashback səhnələri o musiqi ilə əks olunurdu. Çünki səhnə müstəntiqin yadına su süzərkən düşür və keçmiş səhnələrdə də su süzmə səhnəsi ilə başlayır. Bunlar çox incə toxunmuşlardır və bunun üçün yaradıcılara xüsusi təşəkkür düşür. Lakin burada məni narahat edən digər bir məsələ musiqinin istifadəsi ilə bağlı idi. Səs dizaynından fərqli olaraq musiqilər hekayə ilə bütünləşə bilməyəcək qədər zəif işlənmiş və istifadə də bir o qədər yorucu idi. Serialın musiqisiz bir səhnəsi belə demək olar ki, yox idi. Bu, hekayə anlatımında yol verilən ən ciddi xətadır və bunu ən çox türk seriallar istifadə edir. Dəfələrlə demişik, səhnələrdə musiqi qədər musiqisizlik də önəmlidir. Hətta zaman-zaman musiqidən daha çox önəmlidir. Çünki bəlli başlı duyğuları əks etdirmək üçün sadəcə aktyor oyunu lazımdır. Fonda istifadə olunan musiqi isə sadəcə həmin duyğunu daha yoğun əks etdirmək və izləyicini baş verənlərə daha yaxın hiss etdirmək üçün nəzərdə tutulur. Lakin türk seriallarında bunu bir variant kimi istifadə edirlər ki, izləyicini ekranda tutmaq olsun. Təəssüf ki, yerli seriallarımız da bu variantdan istifadə edirlər. Ağıllı izləyici kütləsi üçün isə bu variantlara ehtiyac yoxdur. Çünki bu kimi yanaşmalar işin zərafətini pozur və açığı biraz qeyri-peşəkar görür. Serialda 2 dəqiqəlik belə olsa musiqisiz səhnə olmursa, onda 40 dəqiqədən sonra insan istər-istəməz yorulur. Lakin bu çox uzun bir mövzudur. Oyundan bağlı ətraflı başqa bir video eləyərik. O videonu da qaçırmamaq üçün kanala abunə olmağı unutmayın. Ən sevdiyim nüanslardan biri serialın hekayə anlatımına verdiyi önəm idi. Keçmiş və gələcək səhnələri bir-biri ilə möhtəşəm harmoniya içərisindədir və paralel montaj dediyimiz üslubdan çox yaxşı istifadə edilmişdi. Flashbacklərdə gic-gic keçid effektləri yox idi və keçmiş zamanda olan səhnələrin üstünə dəxrisiz rənglər atılmamışdı. Bəzi seriallar izləyicini az qalıb qoyun yerinə qoysun. Flashback səhnələrini ağ-qara edirlər, göm-göy edirlər. Bu variantlar artıq müasir tələblərə cavab vermir və çox bayağıdır. Hətta hekayəyə qulluq etmədiyi müddətcə 2 il əvvəl, 3 il əvvəl kimi yazılar da yazmağa ehtiyac yoxdur.
Çünki ağlı başında olan izləyici onsuz da nəyin nə vaxt baş verdiyini ayırd edir, əgər hekayə bunu danışırsa. Çox sevindim və bu yanaşma üçün yaradıcılara xüsusi bir alqış düşür. Bu, sizin izləyicilərə qoyduğunuz hörmətdən xəbər verir. Burada toxunmaq istədiyim çox kiçik bir nüans vizajist məsələsidir. Bilmirəm, bu rejissorun qərarıdır ya senaristin, lakin personajların keçmiş zamanla indiki zaman arasında heç bir vizual fərqi əks olunmur. Personajların vizual dəyişimi gözlə ayırd edə bilməyəcək qədər zəif idi. Məsələn, illər öncəki adamla illər sonrakı adamın arasında heç bir saç, saqqal fərqi hiss edilmir. Əslində bu o qədər də ciddi bir problem deyil, amma belə xırda toxunuşlar işə gözəllik qatır və estetik görünür. Yəni izləyicilər zamanın keçdiyinə bərabərində hekayəyə inanmış olur. Serialın rəngləri və ümumi montaj həlli çox gözəl idi. Vizual həll insanı qətiyyən yormur. Hekayə axışı, süjetdən əlavə səhnələrdə çox lazımlı mesajların yormadan işlənməsi, məsələn, bullying, fiziki qüsurlu insanların işlə təmin olunması, ailə baskısı, şiddətli keçimsizlik, uşağa fiziki və psixoloji şiddət, sosial sinif fərqi və s. kimi problemlər çox gözəl işlənmişdi. Aktyorlar isə bu hekayəyə xüsusi rəng qatmışdı. Təkdik seriallardandır ki, uşaq aktyorlardan tut böyüklərə qədər hamı əlindən gələnin ən artığını etmiş və bir qram da olsun sünilik olmamışdı. Təbii ki, bu sadəcə aktyorların peşəkarlığından yox, həm də ssenarinin mükəmməlliyindən xəbər verir. Dialoglar, mətnlər, ümumən serialın dili mümkün ola biləcək ən düzgün formada yazılmış və səsləndirilmişdi. Nə çox şişirmə küçə jargonu, nə də irgəndirəsi qədər kitab dili istifadə olunmamışdı. İkisinin ortası çox incə işlənmiş və qulaq deşmirdi. Bunu belə diqqətlə vurğuluyuram, çünki yerli film və seriallarda bu çox nadir rast gəlinən hadisədir. Ara sıra sıxıcı dialoglar, uzatma və yorucu, eləcə də bəzi bölümlərin sonunda yaşanmamış hadisələrin yaşanmış kimi göstərən səhnələr vaxt-vaxt narahat etsə də, bunlar çox da gözə dəyməyən nüanslardır və qüsur kimi sayıla bilməz. Bunlar daha çox marketing variantlardır, hansı ki anlaşılandır. Mən Azərbaycan seriallarını, xüsusilə də televiziyada yayımlanan Azərbaycan seriallarını çox sevməsəm də, bu şəhərdə kimsə yoxdur serialını bəyəndim. Ümid edirəm ki, özündən sonrakı seriallara və digər filmlərə stimul yaradır. Yaxşı filmlər izlə öz və yaxşı bax. Gələn dəfə danışarıq.